açılışın məqsədi oydu ki, Azərbaycanda biz bilirik ki, böyük bir kütlə Barcelona klubunun azarkeşidir, pərəstişkardır, həmçinin də ki, bizim uşaqlar. Və biz bunlar üçün bir şərait yaratdıq ki, həmin bu bizim kiçik balalarımız Barcelona fəlsəfəsini, Barcelonanın texnikasını, Barcelonada abu havanı, məşqlərin keçirilməsini və demək olar ki, bu prosesdə olan ən xırda məsələlərdən tutmuş və qabaqda irəlidə gözlədiyimiz bütün proseslərə nail olsun. Kampın perspektivi odur ki, Azərbaycanda belə bir kampın açılışının məqsədi odur ki, gələcəyimizdə bizim planlaşdırdığımız Azərbaycanda Barcelonanın akademiyasının açılmağıdır. Barcelona akademiyasının açılmağın da İspanya Barcelona klubunun birinci şərti odur ki, Azərbaycanda ilk addım olaraq kamp düşərgə keçirilməlidir ki, uşaqların birinci addımlarını öyrənsinlər ki, akademiyada gələcəyində oxumağa, məşq eləməyə rahat özlərini hiss eləyə bilsinlər. Kampın müddəti nə qədərdir? Kampın müddəti 2 həftə birinci sessiyadır, 2 həftə ikinci sessiyadır. Hər sessiya 10 gün keçiriləcək, uşaqlar hər gün 10 gün ərzində 1-ci günə 5-ci günə ki, məşqlər keçiriləcək.